Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Əhaliyə hava xəbərdarlığı Bakıda və Abşeron yarımadasında iyulun 11-dən 15-ədək havanın maksimal temperaturunun 33-38 dərəcə, bəzi yerlərdə 40 dərəcədək yüksələcəyi gözlənilir. Redaktorumuz xəbər verir ki, bu barədə Milli Hidrometeorologiya Xidmətinin hava şəraiti haqqında yaydığı xəbərdarlıq da bildirdi. İyulun 12-sində şimal-qərb küləyi 15-18 mis arabir 20-23 misdək güclənəcək. Azərbaycanın rayonlarında iyulun 11-dən 15-ədək bəzi rayonlarda havanın maksimal temperaturunun 34-39 dərəcə, bəzi yerlərdə 42 dərəcə, dağlarda 25-30 dərəcədə yüksələcəyi gözlənilir. İyulun 12-13-də qərb küləyi bəzi yerlərdə arabir 20-23 misdək güclənəcək.